Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bizim xalqımız belə qədim, zəngin mədəniyyətə malikdir. Televiziya və radio yarandığı gündən cəmiyyətin həyatında əvəzsiz yer tutur. Çünki maarifləndirmə, məlumatlandırma və estetik zövqü formalaşdırmaqla yanaşı, həm də ictimai-siyasi proseslərin idarə olunmasında əhəmiyyətli rol oynayır. Heydər Əliyev teleradioya məhz bu kontekstdə nəzər salırdı. Ona görə də sahənin inkişafına xüsusi diqqət ayırır və böyük həssaslıqla yanaşırdı. İstər hakimiyyətinin birinci dövründə, istərsə də ikinci dəfə hakimiyyətə qayıtdıqdan sonra sözü gedən məsələni gündəmdə saxlayır və imkanlarını yüksək qiymətləndirirdi. Radionun televiziya vasitəsilə ictimai-siyasi proseslər hər bir insana, hər bir vətəndaşa çatır. Radio ilə televiziya ilə insanlar ən yüksək əhəmiyyətə malik olan siyasi məlumatlarla yanaşı, ayrı-ayrı insanlar üçün lazım olan çox adi bir məlumatları da alırlar. Radio, televiziya insanları təsirləndirir, insanların təkmilləşməsinə kömək edir, insanları mənəviyyətcə tükənlənməyə, inkişaf etməyə kömək edir. İnsanların dünyaya gözünü açır, insanları bütün dünya ilə birləşdirir. Radio və televiziya hər bir ölkənin, dövlətin mədəni səviyyəsini göstərir. Ulu öndərin bu sahənin maddi-texniki bazasını möhkəmləndirməyi mühüm vəzifə kimi qarşıya qoyması bu mənada təsadüfi deyildi. Azərbaycan Teleradiosunun əhatə dairəsinin genişlənməsi ilə bağlı gərgin fəaliyyəti məhz bu reallığı ifadə edirdi. Çalışırdı ki, radio kimi televiziyada Respublikanın ən ucqar nöqtələrinə gedib çatsın. 1970-ci illərin axırlarında müasir radio-televiziya qülləsinin tikintisi təşəbbüsünü irəli sürməsi də bundan irəli gəlirdi. Mərkəzdən səslənən etirazlar Heydər Əliyev qətiyyəti ilə dəf olundu və Bakıda yeni teleqüllənin inşasına qərar verildi. Layihənin özəlliyi həm də onunla müəyyənləşirdi ki, tikiləcək radio-televiziya ötürücüsü təkcə ötən əsrin 70-80-ci illəri deyil, həm də sonrakı gələcəyə hesablanırdı. 1981-ci ildən çox inamla başladı. Mən bu günləri, bilirsiniz, o vaxtdan 15 il keçibdir, o günləri xatirimə salıram və qeyd etmək istəyirəm ki, ola bilər ki, bütün başqa o sənaye, yaxud kət təsərrüfatı, mədəniyyətə, elmə, təhsilə aid olan bütün tikintilərdən fərqli olaraq, mən bu qüllənin tikintisinə xüsusi fikir verirdim və onu çox, çox əhəmiyyətli hesab edirdim və onu xüsusi nəzarətə götürmüşdüm və çox arzusundaydım ki, bunu tez tikək bu tərəf. Lakin 1988-ci ildə teleqüllənin tikintisi tam dayandı. Ölkə rəhbərliyi bu strateji obyekti ya qiymətləndirə bilmir, ya da qiymətləndirmək iqtidarında deyildi. Nəticədə yarımçıq tikili günü gündən dağılır, məhv olub gedirdi. 1993-cü ildə Heydər Əliyevin yenidən siyasi hakimiyyətə qayıdışı yarımçıq teleqüllənin taleyinə də aydınlıq gətirdi. Həmin illərdə iqtisadi çətinliklərə baxmayaraq tikinti ilə əlaqədar mühüm qərar verildi. Cəmi 2 il ərzində inşaat işləri yekunlaşdı, açılış mərasiminə Ulu Öndərin şəxsən özü qatıldı. Bu bir daha sübut edirdi ki,
Heydər Əliyev bu sahəyə çox böyük önəm verir. Mən bu qüllənin nəhayət başa çatmasından həddindən artıq məmnunam. Bilirsiniz, mən bir neçə il Azərbaycandan çox uzaqlarda olduğum zaman və xüsusən o illər ki, mənim Azərbaycanla əlaqəm tamam qırılmışdır. Bəzən ayrı-ayrı adamlar Bakıdan Moskvaya gələn zaman mən onlarla görüşərkən soruşurdum. Filan tikinti nə yerdədir, filan nə yerdədir. Və xüsusən o radio-televiziya qülləsinin tikintisi ilə maraqlandım. Çox narahatdım ki, bu yarımçıq qalıbdır. Amma bugün çox xoşbəxtəm ki, artıq biz bunu başa çatdırmışıq. Mövqələr getdikcə möhkəmlənir, müstəqillik geriyə dönməz xarakter alırdı. Əlbəttə, burada digər amillərlə yanaşı Heydər Əliyevin informasiya siyasəti xüsusi rol oynayırdı. İstər daxili, istər xarici siyasətdə kütləvi informasiya vasitələri, o cümlədən televiziya və radionun gücündən böyük ustalıqla istifadə edirdi. Şübhəsiz, burada Heydər Əliyev şəxsiyyətinə maraq ön planda dayanırdı. Nüfuzlu informasiya vasitələrinin Ulu Öndərə davamlı müraciəti, onun beynəlxalq münasibətlər sisteminə baxışları, Azərbaycanın gələcək planlarından qaynaqlanırdı. Mürəkkəb və gərgin siyasi proseslər fonunda Azərbaycan müasir inkişaf yoluna necə çıxacaq? Sualı siyasi mərkəzlərlə bərabər kütləvi informasiya vasitələri tərəfindən də izlənilirdi. Heydər Əliyev bu imkandan yararlanaraq həm mövcud reallıqları, həm də gələcək baxışları təqdim edirdi. Müstəqilliyi əldə etmək ola bilər çətindir, amma onu qoruyub saxlamaq və inkişaf etdirmək onunla da çətindir. Mən Azərbaycanın 20-ci əsrdə keçdiyi tarixi yaxşı bildiyimə görə və onun bir çox hissəsində bu Azərbaycanda gedən proseslərin iştirakçısı olduğuna görə bunun nə qədər məsuliyyətli olduğunu dərk edirəm. Mənim məqsədim Azərbaycanı bir hüquqi, demokratik, sivilizasiyalı devlət etməkdir. Azərbaycanda bütün demokratik prinsiplərin inkişaf etməsi üçün imkanlar yaratmaqdır. Demokratik prinsiplərin inkişafı, vətəndaş cəmiyyətinin mütəşəkkil birliyində kütləvi informasiya vasitələri, xüsusən radio və televiziya şübhəsiz ki, çox mühümdür. Geniş ictimaiyyət, xalq gedən proseslər barədə məhz bu tribunadan məlumatlanır. Heydər Əliyev bu amili diqqətdə saxlayır, bu tribuna ilə xalqla birbaşa təmaslar yaradırdı. Eyni zamanda Azərbaycanın müstəqillik yolunda qətiyyətli addımlarını xarici auditoriyaya təqdim edirdi. Azərbaycan keçmişdə müstəqil devlət olmayıbdır. I bring you some reasons why they don't know here the culture of Azerbaijan. O Sovetlər İttifaqının tərkibində olub. Azerbaijan has not been the independent state. It has been under the former Soviet Union. Azərbaycanın özünə məxsus zəngin mədəniyyəti Avropada, Qərbdə o qədər yaxşı tanınmayıbdır. İçəmi 4 ildir ki, müstəqil dövlət kimi yaşayır. Və bu müddətdə artıq Azərbaycanın tanınması üçün çox şeylər görülür. Ölkədə iqtisadi və siyasi islahatlar,
İctimai-siyasi sabitlik, əməkdaşlıq üçün imkanları genişləndirirdi. Heydər Əliyev bu proseslərin önündə radio və televiziyanı görmək istəyirdi. Xarici və daxili səfərləri zamanı jurnalistlər, eləcə də teleradio nümayəndələrinin müşahidində əsas məqsədlərdən biri də məhz bu idi. Ulu öndər həm də mətbuat işçiləri, xüsusən televiziya əməkdaşlarını daim qayğı ilə əhatə edir, onların əməyini yüksək qiymətləndirir. Azərbaycan televiziyasının 40 illik həyatı çox zəngindir, məzmunludur, mənalıdır, hətta deyə bilərəm ki, parlaqdır və özünü bu peşəyə, bu işə həsr edən hər bir kəs güman edirəm ki, fəxr edə bilər. Xüsusən siz. Siz əgər 40 il yaxud da ki, 35 il mənə dedilər ki, bura dəvət olunanların ən az stajı 35 ildir. 35 il mütəmadi olaraq televiziyada işləmişsiniz və işləyirsinizsə indiyə qədər demək bu sənəti, bu peşəni siz seçmişsiniz, siz buna bağlısınız, bunu sevirsiniz və bu işə xidməti hər şeydən özünüz üçün üstün tutursunuz. Hər bir insan üçün çox mühüm bir keyfiyyətdir. Və xüsusən belə bir ağır sahədə işləmək, çətin sahədə işləmək və həyatını, fəaliyyətini buna həsr etmək şərəfli bir işdir. Televiziya əməkdaşlarına isti münasibət və yüksək qiymət təbii ki, onları ruhlandırır, yeni yaradıcılıq uğurlarına sövq edirdi. Qarşıda duran vəzifələrin icrasını stimullaşdırırdı. Azərbaycan televiziyasının keçmişi çox yüksək qiymətə layiqdir deyən Ulu Öndər gələcək vəzifələrin əhəmiyyətini xüsusi vurğuluyurdu. Çünki müstəqil dövlətin inkişafı, möhkəmlənməsi hər bir vətəndaş kimi, hər bir televiziya işçisindən də böyük məsuliyyət, gərgin əmək tələb edirdi. Heydər Əliyevin qarşıya qoyduğu ümumdə məsələlərdən biri milli mənəvi dəyərlərin təbliği, xüsusən Azərbaycan dilinin saflığının qorunması idi. Ölkəmiz Azərbaycandır və dünyada da 10 milyonlarını azərbaycanlılar yaşayır və Azərbaycan dili də bütün dünya azərbaycanlılarını birləşdirmək üçün ən əsas vasitələrdən biridir. Hər bir televiziyada professional işləyən şəxslərin, o televiziyada danışıqları gərək çox səlist olsun, mədəni olsun. Mən dəfələrlə demişəm, bizim dilimiz gözəl dildir, amma onu elə tələffüz etməliyik, elə ifadə etməliyik ki, o cazibədar olsun. Heydər Əliyev hər bir Azərbaycan vətəndaşının Azərbaycan dilini yaxşı bilməsini çox böyük məsələ kimi qiymətləndirirdi. Eyni zamanda televiziya tamaşaları, televiziya teatrı, televiziya sənədli bədii filmləri, incəsənət və mədəniyyətimizi zənginləşdirmək, folklorumuzu təbliğ etməyi vacib vəzifə hesab edirdi. Bunun üçün müstəqil dövlətin imkanlarından istifadə olunur, televiziya o cümlədən bütün kütləvi informasiya vasitələrinin fəaliyyət imkanları genişlənirdi. Bu baxımdan 1956-cı ildə fəaliyyətə başlayan Azərbaycanın ilk televiziyasına xüsusi münasibət bəsləyirdi. 40 il bundan öncə 1956-cı ildə fevral ayının 14-də Azərbaycanda ilk televiziya verilişləri başladı. Bu əlamətdar hadisə Azərbaycan tarixində çox görkəmli yer tutur. 40 il bundan öncə Azərbaycan xalqının televiziyaya mənsub olması və televiziya verilişlərindən istifadə etməyə imkan alması bizim xalqımızın, respublikamızın həm iqtisadi, həm texniki, həm mədəni, elmi,
naliyetlerinin neticesi olmuştur. 40 yıl ərzində Azərbaycan Milli Televiziyası böyük yaradıcılık yolu keçmiş və Azərbaycan xalqının, Azərbaycan Respublikasının həyatında əvəzsiz rol oynamışdır. Ulu Öndər deyirdi ki, televiziya bütün informasiya orqanlarından ən kütləvisidir və indi heç kəs öz həyatını televiziyasız təsəffür edə bilməz. Çünki sehirli qutu heç kimdən icazə almadan hər bir ailəyə daxil olur. Dünyanın müxtəlif nöqtələrinə yol tapır. Xalqın iqtisadiyyatı, mədəniyyəti, elmini, irsini təqdim edir. İctimai-siyasi proseslər, həyatımız, eləcə də dünyada baş verənlər haqqında məlumatlandırır, insanlara çatdırır. Məhz bu səbəblərdən televiziya və radio həyatımızın ayrılmaz parçasına çevrilib. Televiziya və radio həm də xalqla hakimiyyət arasında güclü körpüdür. Heydər Əliyevin 1993-cü ildə yenidən hakimiyyətə qayıdışı və sonrakı dövrlərdə televiziyanın imkanlarından istifadə etməklə sözünü xalqa çatdırması bunun əyani nümunəsidir. Müstəqilliyin ən çətin və ağır dönəmlərində televiziya ilə xalqa müraciətlər edir, onları birliyə, həmrəyliyə səsləyirdi. Mən gecə keçmişdi, televiziya vasitəsilə xalqa müraciət etdim. Xalqı Azərbaycan devlətçiliyinin qorunmasına dəvət etdim. Və məhz televiziya vasitəsilə buna biz nail ola bildik, buna mən nail ola bildim. Qısa bir müddətdə, yarım saatdan, bir saatdan sonra Prezident sarayının önündəki meydan 100 minlərlə adamla doldu. Bakının ən uçqar yerlərindən insanlar nəqliyyat vasitəsi olmadığı halda hətta piyada belə yürüyə-yürüyə həmin meydana gəldilər, Azərbaycanın devlətçiliyini qorumağın keşiyində durdular. Bu, televiziya vasitəsilə mümkün oldu. Heydər Əliyev Azərbaycan televiziyasının xidmətlərindən danışarkən, onun Azərbaycanın dövlətçiliyini, müstəqilliyini qorumaq üçün nə qədər böyük bir vasitə olduğunu xüsusi qeyd edirdi. Televiziyanın gücünü yüksək qiymətləndirir, idarə etmədə imkanlarına xüsusi əhəmiyyət verirdi. Teleradionun müasir səviyyəyə çatması üçün mümkün addımlar atır, təsirli tədbirlər həyata keçirirdi. Müstəqil Azərbaycanın möhkəmlənməsi və inkişafına da Azərbaycan televiziyasının roluna gələcək əminliyini belə ifadə edirdi. Azərbaycan televiziyasının, Azərbaycan xalqının gələcəyinə böyük ümidlərlə, böyük nikminliklə baxırıq. Gələcəyimiz gözəl olacaq. Azərbaycan televiziyası yaşayacaq və inkişaf edəcəkdir. Azərbaycan televiziyasına gələn yeni nəsillər Azərbaycan Milli Televiziyasını daha da yüksəklərə qaldıracaq və bunlar hamısı Azərbaycan Respublikasının devlet müstəqilliyini inkişaf etdirəcək, Azərbaycan xalqının mənəviyyətini, elmini, mədəniyyətini, bütün nailiyyətlərini bütün dünyaya nümayiş etdirəcəkdir.